başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Ruslan Yaşaroğlunun aldığı 190 manatlıq bir dəfəli ödəməni mənasız bir əyləncəyə sərf etdiyi əksini tapıb. Bir dəfəli ödəmə ilə bağlı müraciətlərə heç bir halda məmur vətəndaş təması olmadan, onların mövcud yaşayış vəziyyətinin əyani müayinəsi aparılmadan, yalnız müxtəlif dövlət orqanlarının elektron informasiya sistemlərindəki məlumatlar əsasında avtomatik şəraitdə baxılaraq qərar verilib. Ödəmə alanların siyasi isə bu sahədə ictimai aşkarlığa önəm verilməsinin göstəricisi kimi və ictimai nəzarətə şərait yaradılması üçün Nazirliyin saytında açıqlanıb. Burada məqsədimiz həm də odur ki, əslində 190 manata ehtiyacı olmayan, lakin yaranmış hüququndan istifadə edərək bu ödəməni əldə edənlər aşkarlansın və kəskin ictimai qınağa hədəf olsunlar. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov bildirib. O qeyd edib ki, Ruslan Quliyevin bu il aprelin 9-unda bir dəfəli ödəmə almaq üçün etdiyi müraciətə elektron sistem tərəfindən baxılarkən, onun bu vəsaiti almaq üçün qanunvericilikdən nəzərdə tutulan meyarlara uyğunluğu müəyyən edilib. Adında əmək müqaviləsi, VN, əmək, avtomobil və s. olması müəyyən edilməyib. Bu səbəbdən ona ödəmə təyin olunub. Bununla belə Ruslan Quliyevin hüququ yaransa belə, əslində ehtiyacı olmadan bir dəfəli ödəmə almaq üçün müraciət etməsini, üstəgəl aldığı bu vəsaiti başqalarına harın həyat tərzi keçirdiyi təəssüratı yaradan mənasız bir əyləncəyə sərf etməsini kəskin qınayırıq. Bu cür hallar ictimaiyyət tərəfindən kəskin pislənməli və gənclərin cəmiyyətə yararlı formada fəaliyyəti təşviq edilməlidir. Röya İsrafilova, Yeni Media.